Əziz tamaşaçılar, siz dəyərlər.org və dəyərlər internet televiziyasının 2012-ci ilə bağlı yekunlarını diləyirsiniz. 2012-ci ildə Azərbaycanda bir neçə mühüm hadisələr baş vermişdi siyasi arenada. Biz qonağımız politoloq Ərəsin Orucu ilə 2012-ci ildə Azərbaycandakı siyasi vəziyyətlə bağlı söhbət aparacağıq. Müsahibimizi salamlayırıq. Hər vaxtınız xeyir. Ərəsin müəllim, qısa bir mənzərə yaradaq 2012-ci ilə bağlı, əgər mümkündürsə. Ondan sonra bir neçə xüsusi məsələlər var ki, ona toxunaraq. Fikrimcə 2012-ci il müəyyən dəyişikliklərin yaranması üçün zəmin ili oldu və 2012-ci ili bu baxımdan heç də 2011 və yaxud 2010 ilə müqayisə eləmək mümkün deyil. 2012-ci ildə biz bir sıra mühüm hadisələrin şahidi olduq ki, bunların arasında mən xüsusi deyək ki, konseptual əhəmiyyət kəsb eləyən Azərbaycan iqtidarının həm daxildə problemlərinin üzə çıxmasının şahidi olduq, həm də beynəlxalq dəstəyinin az qala tamamilə itməyinin tənqid olunmasının itməyinin şahidi olduq və o cümlədən Azərbaycan iqtidarının siyasətinin dünya mətbuatı tərəfindən, beynəlxalq təşkilatlar tərəfindən artıq bir mənalı şəkildə ciddi tənqid olunmasının şahidi olduq. Mən isə bilirəm ki, bu əsas geniş anlamda bir yenilik idi 2012-ci il üçün və təbii ki, bu yenilikdən doğan müəyyən simptomlar da oldu ki, hansılar ki, həm cəmiyyətdə, həm Azərbaycanın daxilində, həm də beynəlxalq aləmdə özünü qabarıq şəkildə göstərdi. Bu haqda istərsizsə detallarla danışardı. Ərəsin müəllim, 2012-ci ildə il yeni başlayarkən mart ayında Qubada böyük üsyan baş verdi. Quba hadisələrinin Azərbaycan cəmiyyətinə, Azərbaycana, Azərbaycan siyasi aləminə hansı təsirlərin qoydu, o barədə mümkünsə? Demək, ilk növbədə onu deyim ki, Quba hadisələrinə kimin necə, nə cür dəyər verməsindən asılı olmayaraq, kimin təşkilatçılığı haqqında fikirlər dolaşmasına baxmayaraq, yəni bildiyimiz kimi bir çox hallarda bunu hakimiyyət daxili çəkişmənin təzahürü kimi dəyərləndirirlər. Bir fakt bəllidir ki, Qubada həmin bu yerli hakimiyyətə qarşı üsyanda iştirak edən xalq idi və xalq ayağa qalxaraq yerli hakimiyyəti de facto devirdi və hakimiyyət orqanları, hətta mərkəzi hakimiyyət orqanları məcbur oldu ilkin mərhələdə həmin xalqın tələbləri ilə hesablaşsın və baxmayaraq ki, sonradan aldatdılar, sonradan insanları həbs eləyib, əsaslı şəkildə cəzalandırdılar. Bu, mənə elə gəlir, ilk növbədə onu göstərdi ki, Azərbaycan hakimiyyəti heç də özünə bu qədər arxain olmamalıdır ki, o artıq situasiya tam nəzarət eləyir. Çünki bu nəzarətin real bazası yoxdur. Ölkədə nə sosial sabitlik var, nə iqtisadi sabitlik var, nə hüquqi, nə siyasi sabitlik var. Bütün o sabitlik deyilən durum isə əslində iqtidarın zorakılığına, gücünə söykənən bir durumdur. Və Quba hadisələri bu baxımdan hesab edirəm ki, mesaj xarakterli bir hadisə oldu həm də. Azərbaycan iqtidarı ümid edirəm anladı ki, əgər bir rayonda baş verən olayla üzləşdikdə o bu qədər böhrana düşdüsə, Azərbaycanın bir çox rayonlarında durum Qubadan qat-qat pisdir və yerli hakimiyyət orqanlarının, təmsilçilərinin davranışı, öz başınalığı ondan da yüksək səviyyədədir. Deməli, bu cür təzahürlərdən yayınacağı haqqında düşünmək sadə löflüktür. Yəni, bu artıq bir örnək idi, bir mesaj idi, bir siqnal idi. Ərəslan, 2012-ci ildə Eurovision musiqi yarışması keçirilən ərəfədə müxalifət çox fəallaşdı, vətəndaş cəmiyyəti olduqca böyük fəallıq göstərdi. Azərbaycandakı insan haqlarının durumu, Azərbaycanın vəziyyətlə bağlı beynəlxalq ictimaiyyətə açılmaq üçün çox böyük bir fürsət var idi və bu fürsətdən müəyyən qədər istifadə edilər. Bu Eurovision ərəfəsində baş verənlərlə bağlı fikirlərinizi bildirdik. Eurovision ərəfəsində baş verənlər əslində hesab edirəm ki, eləməz 2012-ci ildəki həmin o əvvəldə dediyim dəyişiklərin bir səbəblərindən biri oldu. Yəni, mən həmişə bu fikri söyləmişəm və bir daha söylürəm ki, Azərbaycan hakimiyyəti heç bir zaman xalqın iradəsindən seçilmiş hakimiyyət deyil. Onun bütün qanadları yalnız və yalnız avtoritar
saxtakar üsullarla təyin olunubdur və bu təyinatda da bir sıra hallarda beynəlxalq amil onun təsiri və maraqları nəzərə alınıb, Azərbaycan xalqının maraqları nəzərə alınmayıbdır. Və bu baxımdan Eurovision ərəfəsində Azərbaycanda başlanan fəallıq, müxalifətin, vətəndaş cəmiyyətinin fəallığı həmin o beynəlxalq faktora göstərdi ki, Azərbaycan hakimiyyətinin daxili siyasətində nə dərəcədə problemli yanaşmalar var və bu hansı fəsadları törədə bilər və hesab edirəm ki, məhz bunun da Azərbaycan iqtidarının, beynəlxalq dayaqlarının itməsində önəmli dərəcədə rol olub nədir? Ərəşim, ötən ilə nəzər saldıqda, yəni geridə qoyduğumuz 2012-ci ilə nəzər saldıqda mühüm bir məsələ vardı. Müxalifətlə iqtidar bir anlaşma imzaladı, sənəd imzaladılar və bu sənəddə müəyyən nöqtələr var idi ki, o müxalifətin 20 ildə apardığı mübarizəyə kölgə salırdı. Buna bağlı sizə deyir, simkirəmdir. Siz yəqin Avropa Parlamentinin Ramil Səfərovun əhvilə bağlı qətnaməsinə Yeni Azərbaycan Partiyasının təşəbbüsündən imzalanan etiraz məktubunu nəzərdə tutursunuz. Mən hesab edirəm, bugün də hesab edirəm, o gün də demişəm, onda da demişəm, bu Azərbaycan müxalifətinə müsbət dividend gətirən bir şey deyil idi və sonrakı hadisələr də bunu göstərdi. Müxalifət bir növ bir xoşməram jesti elədiyini ifadə edib bu sənədə imzatdı, amma biz iqtidarın tərəfindən bu jesti görmədik və təbii ki, görünməyəcəkdi də, bunu anlamaq lazım idi zamanında. Amma hər halda müxalifət partiyaları özləri məsuliyyət daşıyırlar öz imzalarına görə. Sadəcə olaraq o zaman mənim əsas etirazım ondan ibarət idi ki, həmin partiyaların özündə o sənəd, o sənədə imza atılması dəstəklənməzdən, alqışlanmazdan öncə bunu İctimai Palatanın Koordinasiya Şurasında elədilər. Mən o zaman İctimai Palatanın üzvü idim və İctimai Palatanın tərk eləməyimin əsas səbəblərindən biri də bu oldu. Yəni, mən bunu heç zaman alqışlamamışam. İctimai Palatadan toxundunuz, oradan istifa məsələsi toxundunuz. Konkret olaraq İctimai Palatın istifa yalnız bu məsələ, bu məsələ əlaqədar idi, yoxsa başqa nüanslar var idi? Xeyr, tək bu məsələ ilə bağlı deyildi. Mən İctimai Palatanı tərk eləyəndən sonra çalışmışam İctimai Palata haqqında heç bir fikir söyləməyim. Nə negativ, nə pozitiv fikir. Ona görə fikrimi bircə kəlmə ilə ifadə eləyəcəm. Əgər siz bugün dönüb qurumun vəziyyətinə baxsaz, yəqin siz də əmin olarsınız ki, mən zamanında düzgün addım atmışam. Ən azı mən belə hesab eləyirəm. ABU-nun keçmiş rektoru Rəşad Abdullayev Fransadan bir neçə sensasiya doğuran videolar yayımladı, internet vasitəsini cəmiyyətə çatdırdı. Məsələyə istərdik, münasibət bildirərsiniz. Yəni, əslində bu video yayımlar məsələsi iqtidarın özünün taktikasına bir növ bir cavab idi. Çünki bildiyimiz kimi Azərbaycan iqtidarı ona oponent olanları, onu tənqid edənləri ifşa eləmək üsullarından ən geniş yayılmış üsullardan biri kimi məhz müxtəlif xüsusilə də intim xarakterli video materiallar yaymaqla edirdi. Amma bildiyimiz kimi hər bir necə deyərlər, çomağın iki ucu var. Azərbaycan hakimiyyəti çomağın bir ucunu istifadə eləyəndə öz oponentlərinə qarşı, indi çomağın o ikinci ucu qayıdıb onun özünə dəyməyə başladı. Özü də bir dəfə dəymədi, dəyir, hələ dəyməkdə də davam eləyəcəkdir. Yəni, əslində mən bu cür mübarizə texnologiyalarını alqışlamıram, amma nəzərə alsaq ki, Elşad Abdullayev onun özünün deyək ki, fəaliyyətinə toxunmadan, onun ailəsindən bağlı baş vermiş hadisədə qardaşının uğurlanması və 9 ildən artıq da artıq onun tapılmamasında o əlaçsız qaldı və məcbur olub bu yola əl atmışdı. Əslində, iqtidarı xeyli dərəcədə ifşa elədi. Tutalım ki, mənim üçün yox, yəqin sizin üçün də yox. Amma hər halda cəmiyyət üçün kifayət qədər yeni bir mövzu gətirdi gündəmə. İqtidarı öz nümayəndələrinin dilindən göstərdi. Bu çox önəmli idi. Cəmiyyətdə isə mən hesab edirəm ki, yetərli effekt olmadı. Artıq bunun da səbəbləri ondan irəli gəlir ki, Azərbaycan cəmiyyəti bütün ictimai-siyasi proseslərdən tam kənarlaşdırılıbdır. O, heç öz hüquqlarının müdafiəsində də iştirak eləmir.
Və yeri gəlmişkən bu məndə məyusluq doğurur. O mənada yox ki, niyə cəmiyyət reaksiya vermədi? O mənada ki, belə cəmiyyətin reaksiyası sonra dağıdıcı olur. Müəyyən bir mərhələdə o hökmən reaksiya verir və bu reaksiya artıq heç bir islahata, heç bir dəyişikliyə yer qoymur. O sadəcə olaraq hər şeyi dağıdır. Və bu baxımdan mən fikirləşirəm ki, Elşad Abdullayevin yayımladığı videolar, yəni əslində onlar video sübutlardır, video faktlardır. Bu artıq həmin o dağılma prosesinin ciddi bir startını vermiş oldu. 2013-cü ili siz necə görürsünüz? Azərbaycan müxalifəti, Azərbaycan vətəndaş cəmiyyəti 2013 prezident seçkilərində necə getməlidir? Bilirsiniz, artıq cəmiyyətdə belə bir zarafat da mövcuddur ki, iqtidarın lazımı gələndə müxalifətin vahidi də gələcəkdir. Ona görə təbii ki, zarafatdır, yeni zarafatıdır. Mən 2013-cü ilə amma əslində çox optimist baxıram. Ona görə optimist baxıram ki, biz cəmiyyətdəki ənənəvi ictimai-siyasi qurumların bugün mən deyərdim haradasa mövqelərini itirməsi prosesini görürük və bu da ümid verir ki, 2013-cü ildə Azərbaycan siyasətinə, Azərbaycan ictimai həyatına yeniliklər gələcəkdir. Mən bunu əvvəllər də qeyd eləmişəm və bugün də əminliklə deyirəm ki, 2013-cü ildə Azərbaycan siyasətində artıq yeni bir faktor meydana gələcək. Bu vətəndaş cəmiyyətidir. Çünki bugün Azərbaycan ictimai şuurunun öncüllərinin böyük əksəriyyəti məhz vətəndaş cəmiyyətində toplaşıbdır və orada professionallıq səviyyəsi də yetərincə yüksəkdir. Sadəcə olaraq bugün orada deyək ki, bir vahid mərkəz yoxdur, bir birlik yoxdur. Amma bu da zamana və duruma bağlı bir məsələdir. Mən əminəm ki, bu baş verəcək və Azərbaycanda dediyim kimi 2013-cü ildə yeni bir siyasi oyunçu meydana çıxacaqdır və bu da artıq Azərbaycan siyasi mənzərəsini əsaslı şəkildə dəyişəcək. Mən əminəm 2013-cü il ciddi dəyişikliklərindir və bu qaçılmaz bir faktdır, reallıqdır. Nə iqtidar, nə müxalifət, nə cəmiyyət, nə dünya bundan qaça bilməyəcəkdir. Mən 2013-cü ilə çox optimist baxıram. Təşəkkür Ərsən, dəvətimizi qəbul etdiniz. Xatırladaq ki, qonağımız politoloq Ərəsin Oruclu idi. Biz onunla 2012-ci il Azərbaycanda ictimai-siyasi vəziyyəti müzakirə etdik. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun.